Tərtərdə isə milli qəhrəmanımız mübariz İbrahimovun Babək Əliyev adında dost doğma xalasının oğlunun olduğu barədə məlumat var. Tərtər istintaq zamanı dəhşətli işgəncə görənlərdən də biri odur. Babəkə işgəncə verərkən xalasının oğlunu da ağır söyüşlərlə söyüb Ermənlilərə işləməkdə ittiham edirdilər. Düşünün ki, mübariz əgər ordan sağ qayıtsaydı, onu mütləq həbs edib keçələlərə göndərəcəklər.